Lakin xətibinin klubunun maliyyə sıxıntıları ilə əlaqədar istefa verdiyi ehtimal olunur. Məlumata görə klub müqavilədə təyin olunan məbləği Hüseyn Xətibiyə ödəyə bilmədiyindən o elə bir addım atıb. Bəzi mənbələr oyunçuların da klubdan narazı olduqlarını qeyd edib. Məlumatlara əsasən oyunçular tələblərinin ödənilməsi ilə bağlı kluba 2 gün möhlət veriblər. Əks halda şənbə günündən məşqlərə qatılmayacaqlarını bəyan ediblər. Qeyd edək ki, Maşınsazi Təbrizin önəmli futbol klublarından biridir. Son vaxtlar klubun maliyyə sıxıntıları ilə bağlı müxtəlif xəbərlər yayılır. Təbrizi və Azərbaycanı ölkə Super Liqasında təmsil edən Traktor klubu da oxşar problemlərlə üz-üzədir. Rejimin təzyiqləri altında yoluna davam etdirən Traktor bu il FIFA-nın oyunçu transferi qadağası ilə bağlı çıxardığı qərara görə takıma yeni oyunçu cəlb edə bilməyib. Yalnız ötən ilki oyunçuları ilə yarışlara qatılıb. Azərbaycan klublarından fərqli olaraq İraqın İstiqlal və Persepolis kimi klubları dövlət tərəfindən dəstəkləndiyi üçün heç zaman belə problemlərlə üzləşmirlər.